Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Yoruz rayonunun Dığ Yaşayış məntəqəsinin istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerleşen üzbəz mövqelerini atıcı silahlardan intensiv ateşə tutub. Bu barədə bir qaza müdafiə nazirliyindən bildirilib. Ordumuzun bölmeleri tərəfindən adekvat cavab tədbirləri görülür.